Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Aygün hamının içində Namiqi pərt etdi. Məni xoşbəxt edə bilmədin xalq artisti Aygün Kazımova ilə meyxanacı Namiq Qaraçıxurlunun maraqlı videosu yayılıb. Günün xəbərləri olaya istinadən xəbər verir ki, məclislərin birində Namiqə səhnə Aygün xanımı xoşbəxt edir açıqlamasını verib. Kazımova isə çox sağ ol, Namiq. Səhnə məni xoşbəxt edir. Amma sən edə bilmədin, deyə cavab verib.